Məhkəmə və digər orqanların qərarlarının icrası ilə əlaqədar icra məmurunun tələblərinin yerinə yetirilməməsinə görə məsuliyyət artırılır. Xəzər Xəbər xəbər verir ki, bu Milli Məclisin Hüquq Siyasəti və Dövlət Quruculuğu Komitəsinin iclasında müzakirəyə çıxarılan və parlamentin plenar iclasına tövsiyə edilən inzibati xətalar məcəlləsinə təklif edilən dəyişiklik əksini tapıb. Layihəyə əsasən, icra sənədindəki tələbin üzürsüz səbəbdən icra məmuru tərəfindən müəyyən olmuş müddətdə icra edilməməsinə və ya icra məmurunun məhkəmə və ya başqa dövlət orqanlarının qərarlarının icrası ilə əlaqədar digər qanun tələblərinin yerinə yetirilməməsinə görə inzibati tənbih almış şəxs tərəfindən inzibati tənbih vermə haqqında qərarın qüvvəyə mindiyi gündən bir il ərzində eyni icra sənədinə münasibətdə təkrar törədilməsinə görə fiziki şəxslər 1000 manatdan 1500 manata dək məbləğdə cərimə ediləcək və ya işin hallarına görə pozuntunu törədənin şəxsiyyəti nəzərə almaqla 2 ayadək müddətə inzibati həbs tətbiq olunacaq. Vəzifəli şəxslər 2500 manatdan 4000 manata dək məbləğdə, hüquqi şəxslər 5000 manatdan 7000 manata dək məbləğdə cərimə ediləcək. Layihəyə əsasən, icra sənədindəki tələbin üzürsüz səbəbdən icra məmuru tərəfindən müəyyən olmuş müddətdə icra edilməməsinə və ya icra məmurunun məhkəmə və ya başqa dövlət orqanlarının qərarlarının icrası ilə əlaqədar digər qanunu tələblərinin yerinə yetirilməməsinə görə inzibati xətanı törətmiş borçlu müvafiq icra sənədini həmin inzibati xəta haqqında iş üzrə məhkəmə qərar qəbul edənədək inzibati məsuliyyətdən azad olunacaqlar.